Qara geyimli adamdan hər birinizə salamlar. Bu gün bir maraqlı video ilə qarşınızdayıq. Kontentimiz budur ki, 1000 azeyin büdcə ilə Azərbaycandakı 3 dənə mağazadan nə ala bilərik? Mağazalarımızdan birinci olacaq CF Moto, ikinci olacaq Motoverse, üçüncü olacaq isə Dynes Azərbaycan. Bizim belə deyək, bu məhsulları alacaq olan dostumuz İntiqam bəydir. İntiqamla seyfdə görüşürük və başlayırıq qiymətlərə baxaq, görək hansı daha yaxşıdır. Videonun ardı üçün izləmədə qalın, getdik. İndi gəlmişik CF Motoya. CF Motoda bizim büdcəmizə uyğun İntiqam üçün görək nə alacağıq. Getdik. Gəl, Salam. Necəsiniz Rüstəm müəllim? Necəsiniz? Rüstəm bəy, deməli bizim 1000 manat büdcəmiz var. Videomuzun kontenti də budur ki, 1000 manatla CF Motodan nə ala bilərik?